Hastanın invaziv kardiyologu Sara Bayramzade bugün bizimle beraber. Sabahınız hayır olsun, hoş geldiniz. Sara Hanım, hoş gördük. Hoş gördük. Hoş gelmişsiniz. Dəvətimizi qəbul edib gəldiyinizə görə biz çox sevinirik. Və hal-hazırda da məhz elə sizin sahəyinlə bağlı, yəni kardiyolog olduğunuza görə, invaziv kardiyolog olduğunuza görə bu barədə suallar yazılıb, tamaşaçılar bizə ünvanlayıb və onların da hər birini könül sizə söyləyəcək, sizə cavablandıracaqsınız. Buyurun. Bəli, Sara Hanım. Və bilirik ki, artıq biz qidadan da danışdıq. Bundan əvvəlki sujetlərimizdə məlumatları da verdik ki, qidalanma çox böyük əhəmiyyət daşıyır. Amma kardioloji problemlər olan insanların da elə qidalanmasında mütləq diqqət etmək lazımdır ki, müəyyən xolesterin olan yeməklərdən imtina etsinlər. Amma bu günlərdə sizin məsləhətləriniz nələr olacaqdır? İlk olaraq qida barəsində, qidalanma barəsində məlumatları verəsiniz həmin o xəstəlikli insanlara və daha sonra siz öz məsləhətlərinizi alaq. Hamınızı ilk öncə salamlayıram. Sabahınız xeyir. Bildiyimiz kimi 2019-cu ilin sonlarına COVID-19 xəstəliyi koronavirusla əlaqədar olaraq bütün bəşəriyyətin həm iqtisadi, həm tibbi, həm sağlamlıq nöqteyi nəzərindən bir çöküşə doğru aparmaqdadır. COVID-19 xəstəliyi nədir ümumiyyətlə? Viral bir epidemik xəstəlik olub, çox sürətli yoluxuculuq qabiliyyəti vardır. Öz növbəsində nəinki ağciyərlərin, hamı deyir ağciyərlərin buzlu şişə, ağciyərlərin yoluxması, yanaşı olaraq ürək damar sistemi bir kardiolog olaraq bugün də onun ətrafından danışarıq. İlk öncə sualınız qida ilə bağlı olduğuna görə, ürək çatışmazlığı, ürək xəstələri COVID-19 necə normal öz həyatlarında qida pəhrizinə, duzsuz diyetaya riayət edirlərsə, COVID-19 dönəmində də yanaşı olaraq buna riayət etmədilər. Əlavə nəyə riayət etmədilər? Bol meyvə tərəvəz, duzsuz diyeta, günlük sutkada 5 qramdan az duz istifadəsidir. Bu duz bizim günlük mətbəximizdə istifadə elədiyimiz duzdan, yodlaşdırılmış duzdan gedir. Və bu duz məhdudiyyəti aparılmalıdır. Çünki təzyiq xəstələri, bilirsiniz ki, ürək xəstələri, ürək çatışmazlı xəstələri həddən artıq duzlu qida istifadəsi fonunda bədəndə artıq maye toplanması, bu ürək çatışmazlı olan xəstələrin xəstəxanaya hospitalizasiya olmasına səbəb olur. Yanaşı olaraq COVID-19 xəstəliyindən dolayı ağciyərlərin və digər ürək çatışmazlığının kəskinləşməsinə səbəb olur. Yəni bu birinci növbədə duzsuz diyeta önəmlidir. Meyvə tərəməz, bol maye qəbulu, hər kiloqram çəki hesablanmışdır ki, 70 kiloqram çəkisi olan 2-2.5 litr arasında maye qəbul eləməlidir. Bir də ümumi pandemiyadan qorunma qaydaları var ki, hansı ki sosial məsafə, maskaların istifadəsi, gigiyenik qaydalara riayət olması, bunlar mütləq şərtlərdir. Bax, mayeni qeyd edirik, amma ürək xəstələrində biz bilirik ki, mayedən əlavə Azərbaycanın ən çox sevdiyi çaylar da var. Biz ən çox istifadə etdiyimiz çay içməyi nə dərəcədə məsləhət görərsiniz? Ümumiyyətlə olarmı və bu virus olan müddətdə də istifadəsi düzgündürmü? Bizim mətbəximiz çaysız mümkün deyildir. Yəni bunu biz nə qədər qadağan etsək də, bu insanların onsuz da psixoloji dövrdə çay istifadəsi edənlərdə bir psixoloji asıllıq olur. Onun tərkibindəki deməli tərkiblərdən asılı olaraq. Yox, bunun maye qəbulu, çay qəbulu əlaqədar tünd çay istifadəsi xüsusilə ürək çatışmazlığı xəstələrdə ürək döyüntülərinin sayını artırır deyə tövsiyə olunmur. Normalda yəni açıq çay istifadəsi bir məhdudiyyət yoxdur. Yaşıl çayların istifadəsi məhdudiyyətdir. Təbii ki, o istifadə olunacaq çaylara qarşı allergik reaksiyaları yoxdursa, normal qaydada öz günlük porsiyonlarına davam edə bilərlər. Sara xanım, sizə suallarınız çoxdur. Yani. Mən istəyirəm ki, suallarınızı ünvanlayaq ki, sizin kimi peşəkar həkimlərimizdən də cavab alaq. Çünki tamaşaçılar diqqətlə izləyirlər. Və sonra da sosial şəbəkələrdə məhz sizinlə olan bu söhbətimiz yayımlanacaq və tamaşaçılar bir daha izləyə biləcəklər. Hal-hazırda ürək xəstəlikləri və bu ürək damar xəstəlikləri olan insanlara daha çox gəzmək tövsiyə olunur həkimlər tərəfindən. Açıq havada olmaqları mütləqdir. Və bu açıq havada gəzməsələr nə etməlidirlər? Karantin müddətində biraz bunu indiki yenidən sərtləşdirmiş karantin rejimi başlamışdı. Bu biraz maneə ola bilər. Amma günlük ürək xəstələri olmur. Normal sağlam, tövsiyə olunan, sağlam insanlara da tövsiyə olunan
5 kilometr günlük yerişti. Bu adi yeriş, temple yeriş, adi sade yeriş değil, temple yeriş. Sanki harası yürüyürmüş kimi, harası tələsirmiş kimi yerişdən söhbət gedir. Bu mütləqdir. Bu günlük normal sağlam həyat tərzimizi, ürəyimizi qorumaq, ürək xəstəliklərindən qorunmaq deməli profilaktik tədbirlərə tövsiyə olunan tədbirlərdir. Bununla bağlı, yəni nə qədər desək də, günlük karantin rejimi olan insanlarda o 3 saatlik havada çıxışını, bütün işlərini ora çatdırmaya bilərlər. Ancaq bu müddət uzun müddət davam etməyəcək. Evin içində də sürətli yeriş eləyə bilərlər. Uzun koridorlarda sürətli yeriş eləyə bilərlər. Açıq hava yenə də eyvanlardan istifadə eləyə bilərlər. Bununla bir məhdudiyyət görülmür. Təbii ki, maska ilə. Bu 5 kilometr, yəni 3 saat ərzində getmirsən. Təqribi bir 10 dəqiqə, 15 dəqiqə ərzində bu 5 kilometri getmək olar. Yəni ki, bu 3 saatın 15 dəqiqəsini sağlamlığımıza ayıra bilərlər. Elə deyilmi? Nə qədər ki sizi burada görmüşük, belə bir sual ünvanlamaq istərdim. Bu sual deyil. Sadəcə olaraq həkimimizin tamaşaçılara, insanlara məsləhəti nə ola bilər? Bax, bu bizim üçün daha önəmlidir. Nəinki bizim sizə verdiyimiz suallar. Ola bilsin ki, biz hansı mövzulara toxuna bilmirik. Siz bu mövzuları bilirsiniz və bunu işıqlandırmaq istəyirsiniz. Odur ki, buyurun. Kardiyolog olarak danışım. Bəli. Çünkü ixtisas olarak düzdür bu günlərdə ən aktual infeksionistlər və pulmonologlar, ağciyər xəstəliklərlə məşğul olan mütəxəssislər daha çox danışarlar bu xəstəliklərdən. Kardiyologların üzərinə hansı deməli tövsiyələr düşür, hansı tövsiyələri verməlidir? Bunun üzərindən danışaq. Belə ki, tənginəfəslik şikayəti əsas bu günlərdə pandemiya dönəmində ən çox insanları narahat edən tənginəfəslik şikayətidir. Tənginəfəslik şikayəti ilə bu pandemiya dönəminə qədər kimə müraciət olunurdu? Təbii ki, ağciyər xəstəlikləri olanlara və kardioloqa. İlk növbədə isə hamı ağciyər həkiminə gedirdi. Təbii ki, mütəxəssis ağciyər xəstəlikləri üzrə olan mütəxəssis bunu asanlıqla kardioloqa göndərə bilirdi ki, bu ürək ağciyər xəstəliyi deyil. Lakin bu günlərdə hamı bir stres, panik vəziyyətdə olduğundan birinci olaraq daha çox özümüz də günlük təcrübədə, işimizdə görürük ki, hə, qızdırması var, yenə də fikirləşmir ki, koronavirus xəstəsiyə mütləq şəkildə kardioloqa müraciət edir. Təngi nəfəsliyim artıbdır, bu günlərdə bir dəfə qızdırmam oldu, öskürəklərim artıb, ürəyim zədələnib, ürəyimlə bağlı bir problem ola bilərmi? Yenə də biz ilk növbədə pandemiya dönəmində isə, kardioloq olmur, bütün ixtisaslardan gələn həkimə pandemiya dönəmində olan bir xəstənin birinci koronavirus xəstəliyi inkar olunmalıdır. Yəni bu COVID-19 xəstəliyi inkar olunmalıdır. Daha doğrusu deyək. Mütləq inkar olunmalıdır. Bu inkar təbii ki anamnez, aparılan müayinələr, PCR boğazdan götürülmüş yaxmadan PCR testi vasitəsilə inkar olunur. Lakin bir təcrübəli bir kardioloq adi sadə xəstənin bir-iki şikayətindən də asanlıqla bunun ürək mənşəli olduğunu, olmadığını aşkar edə bilər. Lakin bəzən deyir, yanaşı gedən xəstəliklər var. Xəstə ürək çatışmazlığı xəstəsidir. Normalda ürək çatışmazlığı dərmanlarını içirdi. Bu günlərdə koronavirus xəstəliyinə əlaqədar COVID-19-a bir yoluxmuşluğu vardır və bununla bağlı temperatur yüksəlib, ürək döyüntülərinin sayı artıb və normalda ürək çatışmazlığı nöqtəyi nəzərdən stabildir, lakin bu COVID-19 xəstəliyi ilə bağlı əlamətləri artdığından təngi nəfəsliyi artmışdır. Bu, yenə də bu, o demək deyil ki, COVID-19 ilə bağlı ağciyərlər prosesə qoşulubdur. Bu, o demək ki, temperaturların sayı artdıqca ürək döyüntülərinin sayı artır, xəstənin ürək çatışmazlığı şikayətləri ortaya çıxır. Üçüncü bir hal nədir? COVID-19 xəstəliyi səbəbilə öz ürək çatışmazlığı dərmanları dayandırmışdır. COVID-19 xəstəliyinə bağlı bol maye, vitamin C, sürətli maye, çox maye qəbul etmişdir. Bu zaman ürək çatışmazlığı xəstələrinin özünün maye ilə yüklənməsi, ürək çatışmazlığı şikayətlərinin ortaya çıxması. Yəni bu vəhdəti qorumaq lazımdır. Bəli, və ilk növbədə həkimə müraciət etməzdən əvvəl biz COVID-19-dan analiz verməliyik. Bunu bütün tamaşaçılar bilməlidir. Mütləqdir, inkar olunmalıdır. Bir məsələ var, buna da qısaca cavab verin bizə. Çünki biz sizə məlumat, panik ataklar başlayıb son dövrlərdə. Bu panik ataklar boğulmaya gətirib çıxardır, bilinmir. Yəni bu COVID-19-da ürək çatışmazlığı da aritmiyalar başlaya bilir. İnsanlar daha çox karvaloldan istifadə etməyə başlayırlar. Bir kardioloq olaraq siz nə məsləhət görərdiniz, nə etməlidirlər, açıq havada mı qalmalıdırlar, yoxsa bu karvalol içməlidirlərmi, gün ərzində nə qədər içə bilərlər, bu panik atağı özlərindən uzaqlaşdırmaq üçün. Mənə də gəlir ki, bunlar hamısı psixoloji olaraq baş verən hadisələrdir.
Panik atak özü ilk növbədə deyim, xəstələrin təngi nəfəsliyinə gətirib çıxarır, kəskin təngi nəfəsliyə gətirib çıxara biləcək bir vəziyyətdir. Psixoemosional sferanın kəskinləşməsi, qəflət olaraq kəskinləşməsi ilə müşahidə olunur. Həm təzyiqlərin yüksəlməsi, həm ürək döyüntülərinin artması və bu özü də xəstələrin diskomfort hissinin yaranmasına səbəb ola bilər. Nə qədər maarifləndirilsə də, insanlar bəzən öz psixoloji sferasını idarə edə bilmirlər. Bitki tərkibli sakitləşdiricilər, adi günlük tərzibdə açıq hava və özünü təlqinlə, yəni COVID-19 xəstəliyi o qədər də öldürücü deyil ki, ölən xəstələrin təbii ki, yaşlı xəstələrdir, yanaşı xəstəliyi olanlardır və yaxud da özündə COVID-19 xəstəliyini qəbul etməyib, özünü heç bir müalicə etmədən ağırlaşdıranlardır. Yəni, erkən dönəmdə, ilk 3-5 gündə simptomları olan hər hansı bir şəxs həkimə müraciət edərsə, antiviral preparatlar, dəstək terapiya olan vitamin terapiyalar qəbul edərsə, ölüm demək olar ki, azalmış, minimal səviyyədə olur. Təbii ki, gənclərdə də ölüm qeyd olunur. Bu, yenə də immun sistemin defektinə bağlı ola bilər, immun sistemi zəif olanlarda yəni, məsuliyyətli yanaşırıq, amma qorxmuruq və psixologiyamızın da zədələnməsinin qarşısını alırıq. Mütləq, bitki tərkibli sakitləşdiricilərdən özünü təlqin, yəni bu verilişlərin də məqsədi ondan ibarətdir ki, yəni qorxmağa ehtiyac yoxdur. 3-5 gün, yəni bəzən bir insan temperaturunu bir dəfə ölçür, bir də termometr pəncərədən atır çölə ki, bir də ölçməyəcə mənim temperaturumu yüksək göstərir, bir də o vaxt ölçür ki, artıq istiliyi bədəni yüksək. Yəni bu 37-37 ki temperaturları hiss eləməyən insanlar var. Və ilk dəfə ölçür, bir də ölçmür, bir də o vaxt ölçür, 39 olanda artıq iş işdən keçmiş olur. O zaman nə antiviral terapiya, nə dəstək terapiya kömək etməyə bilər. Vaxtında müdaxilə, vaxtında müayinə, hər zaman can qurtarıcıdır bu önəmli. Çox təşəkkürlər, çox gözəl danışdınız. Suallarınız çoxdur, amma biz istərdik ki, elə burada da söhbətimizi yekunlaşdıraq. Çünki sizi tanıyanlar var istəsələr, sizə müraciət edə bilərlər bu ilə bağlı. Çox sağ olun ki, gəldiniz, dəvətinizi qəbul elədiniz və söz nəsib mənasında bizi qanə edəcək də cavablar verdiniz. Hər hamımız yəni razı qaldıq sizdən. Bəli, tamaşaçılara da xatırladaq ki, bugünkü verilişimizdə qonağımız Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının invaziv kardioloqu Sara Bayramzadə idi. Çox təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Minnətdarıq, çox sağ olun. Və əziz tamaşaçılarımız hal-hazırda isə biz səhər çağını davam etdiririk.